Ukraynanın nəzarət etmədiyi 4 regionunda, Luqansk, Donetsk, Zaporojye ve Kherson vilayetlerinde Rusya birleşmeyle bağlı keçirilen referendum yekunlaşmaq üzrədir. Təşkilatçılar her 4 regionda səs vermənin baş tutduğunu elan ediblər. Seçici fəallığının 50% ötdüyü bildirilir. Rusya Mərkəzi Seçki Komissiyasının məlumatına görə səs vermənin gedişatını 40 ölkədən 100-dən çox beynəlxalq müşahidəçi izləyib. Döyüşlərə gəlincə Rusya qoşunları Dnepropetrovsk vilayətini yenidən raket atışına tutub. Hücum nəticəsində Krivoy Rog şəhərində hava limanının infrastrukturu məhv olub. Yerli icra orqanlarının məlumatına görə insan itkisi olmasa da aeroportun sonraki istifadəsi mümkün deyil. Zaporojye vilayətinə də raket zərbələri indirilib. Hücum nəticəsində xəsarət alanların olduğu bildirilir. Ölkənin cənubunda da vəziyyət gərgin olaraq qalır. Nikolayev gecə saatlarında 2 dəfə artilleriya və raket hücumuna məruz qalıb. Nəticədə yaşayış evləri və mağazalara ciddi ziyan vurub. Ukrayna Silahlı Qüvvələrinin məlumatına görə Kherson və Melitopol'də qarşı tərəfə məxsus silah ambarları, toplama məntəqələri onlarla texnika məhv edilib. Ukrayna Prezidenti Volodymyr Zelenski də ənənəvi video müraciətində cəbhədəki vəziyyətdən danışıb. O bildirib ki, Donetsk vilayətində vəziyyət xüsusilə ağırdır. Zelenski vurğulayıb ki, hazırda Ukrayna hərbçiləri üçün bir nömrəli hədəf Donetskdir. Rusiyanın Donetsk bölgəsində davamlı hücum cəhdləri şübhəsiz ki, müharibələr tarixinə öz əskərlərinin ən rüsvayçı qətillərindən biri kimi düşəcək. Deyə Ukrayna lideri əlavə edib. В историю войн як одне з найбільш цинічних убивств своїх же солдатів. Zelenski qeyd edib ki, hazırda komandanlığın qarşısında duran əsas vəzifə Ukrayna ordusunu silah və sursatla təmin etməkdir. Xavər Əliyeva, Fərdə Abbasova, Ləman Təmirzadə, ASTV xəbər.